Salam dostlar, sizi YouTube-da News Forms kanalını salamlama çox şadam. O kanal mənə aiddir, Zavu Seyircadə. O kanalı mən yaratmışam əvvi olan şəxslərin və ailə üzvlərinin belə deyək, dünyada olan proseslərdən xəbəri olsun əvvi sahəsində. Yəni, texnoloji, mədəni, təhsil bütün sahələrdə. İndiyə qədər fikir vermişsiniz, həmin kanalda mən qoymuşdum. Yəni, əvvi araba, avtomaşınlar, əvvi və aid olub. Və birincisə qoydum qanun verici nəyə qədər məlumatlar. Bugün mən sizinlə danışmaq istəyirdim vergi məcəlləsi haqqında, vergi məcəlləsinin 102-ci maddəsinin 3-cü bəndində. Orada qeyd olunur ki, dostlar, əlvi olan şəxsdə, belə deyək də, ayda 200 manat gəlir-gəlirsə onun 14% vergisindən azaddır. Üstəgəl, adi vətəndaş kimi, yəni belə deyək də, 155 manat, üstəgələndə onun 355 manat. 355 manatdan biz əyir kimi azadıq. Orada var vətən mahəbəsi əyir, böyük vətən mahəbəsi əyir, Qarabağ əyir və gəlir çıxır 25 manata qədər hadısı və təxminən. Yəni, o, ondan başqa vergi məcəlisində əyirlərinin bağlı gücək nəzərdə tutulmayıb. Digər qanun verəcəyək, bu ayda növbətə vermişlərdə sizə məlumat verəcəyəm. Əgər sizə maraqlıdırsə, yəni kanalı izləyin, orada suallarınızı yazın. Mən sizin suallara cavab verməyə hazıram. Eyni zamanda da kanala abunə olun ki, yəni verdiyim məlumatları qaçınmayasınız. Bu günlük bu qədər dostlar. Gəlin görüşlərə qədər. Sağ olun.